Tərtər rayonunda evi oğlu aşağı qapanlı azad qaraqoyunlu ilxıçılar köçərli kəndlərinə gedən və ümumi uzunluğu 11 kilometr olan avtomobil yollarının yenidən qurma işlərinə start verilib. 7000-ə yaxın əhalinin yaşadığı 5 kəndin rahat gediş-gəlişini təmin edəcək bu avtomobil yolu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən texnoloji ardıcıllıqla 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur və 10 metrə qədər genişləndirilir. Bura 6 metr hərəkət hissəsi və 2 metr çiyinlər daxildir. Aparılan genişləndirmə işləri öz növbəsində bütün hərəkət iştirakçılarının normal və təhlükəsiz hərəkətinə hesablanıb. Layihəyə uyğun olaraq yolun torpaq yatağının bərpası üçün yararsız qrund müxtəlif dərinliklərdə qazılaraq çıxarılır. Əvəzindən lazımi qrund tökülərək kipləşdirilir. Avtomobil yollarının altından suların ötürülməsini təmin etmək məqsədilə mövcud boruların yeniləri ilə əvəz olunması, zəruri yerlərdə yenilərinin inşa edilməsi layihədə nəzərə tutulan və icrası təmin edilən işlərdəndir. Sadalanan işlərin ardınca inşaat norma və qaydalarının tələblərinə əsasən yollara yeni asfalt beton örtüyünün döşənməsi işlərinə də başlanılacaq. İşlərin qısa müddət ərzində yekunlaşdırılması və yolun müasir görkəmdə vətəndaşların istifadəsinə verilməsi üçün agentlik tərəfindən əraziyə lazımi sayda qüvvə səfərbər olunub. Təbii ki, bir neçə yaşayış məntəqəsini birləşdirən yolların bərpası, inşası, müasir tələblər səviyyəsində yenidən qurulması vətəndaşlarımızın birbaşa olaraq sosial rifah halına müsbət təsir göstərməklə avtomobillərin hərəkətinin təhlükəsizliyinə zəmin yaradır, yük və sənişin daşımasını asanlaşdırır, kənd təsərrüfatının inkişafına təkan verir, məhsulun tez bir zamanda istehsalçıdan istehlakçıya çatdırılmasına hər tərəfli şərait yaradır. Layihənin sonuncu mərhələsində yollar boyu zəruri yerlərdə avtobus dayanacaqları, yol nişanı, kilometr göstəricisi və siqnal dirəkləri quraşdırılacaq. Hərəkətin normal təşkili üçün üfüqi nişanlama xətləri çəkiləcək.